Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radyolokatorundan alınmış radar təsvirlərinə əsasən 6 iyun saat 17:15 radələrində Oğuz, Qəbələ, İsmayıllı, Şəki, Mingəçevir rayonları ərazilərində topa yağış buludları müşahidə olunur və qeyd olunan ərazilərə şimşəklə müşayiət olunan intensiv yağıntıların düşməsi qeydə alınır. külək təsvirlərinə əsasən isə ərazidə mülayim şərq-cənubşərq küləkləri qeydə alınır. Prognostik radar təsvirlərinə əsasən isə yaxın 2 saat ərzində müşahidə olunan bulud sisteminin şərq istiqamətində hərəkət edəcəyi və Böyük Qafqazın bəzi dağlıq ərazilərinə daha intensiv yağıntılar nüüşəcəyi ehtimal olunur.